bina tam şəkildə mühasirə vəziyyətindədir və özünüz görürsünüz, buraları bağlayıblar, adamları bura buraxmırlar. Deməli, faktiki olaraq əslində bizim aksiyada iştirak etməyimizə imkan verməmə xətti götürüblər. Və burada bu tərəfdə duran maşınlar, o tərəfdə yəqin gördünüz yolda dayanan adamlar faktiki mənim aksiyada iştirakımın qarşısına almaq məqsədilə gəlirlər. Hazırda artıq 5-7 nəfərin həbs olunması barədə məlumat var. Həbs olunanların bəziləri Müsavat Partiyasının üzvləridir, bəziləri deputatlığa namizədlərdir. Mən özlərini təqdim eləməyi belə lazım bilmədən məni saxlayırlar. Bu partiya başqanına qarşı